الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم مسلمانlar، Şeyh Hüseyin Rahmetullah'ın Ehl-i Sünnet ve Cemaat'ın Akidesi kitabının şerhine devam edirik. Ve Şeyh geçen fəsildə biz Şeyh'in ahiret gününe iman fəsilini zikirledi. Onu danıştı, o haqda danıştıq. Ve orada ahiret gününe iman haqda, sirat barədə, həmçinin şefayet bölümünden danıştı. Həmçinin Peygamber sallallahu aleyhi ve sellemin huzu haqda danıştı. Ve bundan sonra Şeyh rahimehullah buyurur ki: "Ve nu'minu bil cenneti ve nar." Biz cennete ve cehenneme iman getiririk. Fel cennetu darun naim. Cennet nimetler evidir. Elleti a'addaha Allahu Teala lil mu'minin el muttaqin. Hansı ki Allah Teala onu mümin tekvalı kullar için hazırlamıştır. Fiha minen naimi ma la aynun ra'at ve la uzunun semi'at ve la khatara ala qalbi beşar. Orada elə bir nimetler var ki, onu hər hansı bir göz görməyib, yaxud hər hansı bir qulaq o haqda eşitməyib, yaxud da insanlardan hər hansı birinin qəlbində o haqda düşüncə belə düşməyib. Və Allah Teala'nın bu ayəsini getirir ki: "Fəla tə'ləmu nəfsun mə uxfiyə ləhum min qurrəti a'yun cəzəən bimə kənu yə'məlun." Heç bir nəfs bilmir ki, onların gözlərini sevindirəcək hansı nimetler onlar için hazırlanıb, gizlədilib və bu deyir onların etdiklərinin, əməllərinin qarşılığındadır. Səcdə surəsi 17-ci ayə. Və buna dəlil həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisində: "Cəzə əmbi məkən yəmələn ilanın etdiklərinin əməllərinə görə." Yəni bu insan az bir əməl edir, amma onun böyük qarşılığı var. Həmçinin hədisi qudusudə Allah Teala buyurur ki: "A'adattu li'ibadis salihin ma la aynun ra'at ve la uzunun semi'at ve la khatara ala qalbi beşer." Mən salih qullarım üçün elə bir nimetler gizlətmişəm ki, onun hər hansı bir göz görməyib və yaxud hər hansı bir qulaq eşitməyib, hətta hər hansı bir beşərin qəlbində bu haqda düşüncə olmayıb. Hədisi Buxari və Müslim rivayet etmişdi. Və şeyh buyurur ki: "Vannaru darul azabi التي أعدها الله تعالى للكافرين الظالمين." Ah, cehennem isə Allah Teala'nın kafirler ve zalimler için hazırladığı azab evidir. فيها من العذاب والنكال ما لا يخطر على بال. Orada elə bir azab, elə bir azab var ki, o heç kəsin ağlına belə gəlməz. Allah Teala buyurur ki: "İnna a'tadna liz-zalimin naran ahata bihim suradiquha ve in yastagithu yughasu bima in kalmuhli yashwi al-wujuh bi's-sharabu wa sa'at murtafaqa." Biz zalimler için elə bir od hazırlamışıq ki, onun divarları onları əhatə edəcək. Yani odun divarları onları əhatə edəcək. Onlar kömək istədikdə onların üzərlərinə əridilmiş, elbə ki, yağın artığı kimi bir su töküləcək. Yeşvil vucu, hatırla buyurur ki, və o su onlara üzlərini yandıracaq. Onların üzlərini yandıracaq, üzlərini qovuracaq. Bir səşşarabı və səət murtafaqı. O necə də pis bir içkidir və orada necə pis bir yerdir. Kəhf surəsinin 29-cu ayəsi. Və Şeyh Rahimullah buyurur ki: "Və huma mövcudətən il-ən." Onlar cənnətdə, cəhənnəmdə hal-hazırda mövcuddur. "Və lən tənfəyə əbədəl əbidin." Və heç vaxtda onlar fəna olmayacaq, bitməyəcək, yəni əbədi olaraq qalacaq. Və Şeyhin burada deməyi ki, onlar mövcuddur. Burada mötəzilələrə var, çünki mötəzilələrin etiqadına görə cennet ve cehennem hal-hazırda mövcud deyil ve onlar, o Allah Teala onları kıyamet günü yaradacak deyirlər. Bu təşəkkük yoxdur ki, Quran ve sünneti təkzib etməkdir. Allah Teala Quran-ı Kerimdə buyurur ki: "İddətlil müttəqin."
Biz müttakiler için cenneti hazırladık. Ve cehennem hakkında da buyurur ki U'iddet lil kafirin, kafirler için cehennemi hazırladık. Ve bu açık aydın Kur'an'ı tekzip etmektir. Hemçinin Peygamber sallallahu aleyhi ve sellem'in bu hakta hadisleri var ki Resulullah sallallahu aleyhi ve sellem cenneti cennet ve cehennem bana gösterildi. Başka bir hadis-i şerifte Peygamber sallallahu aleyhi ve sellem bir gecir oradan bir meyve dermek istedim. Eğer derseydim kıyamete kadar onu yer ehli yerdi, yani bitmezdi. Vesaire bu hakta ne kadar hadisler var. O ki kaldı ikinci mesele onun ebedi olması var da. Ve Şeyh Rahimullah burada iki tane delil getirir. Birincisi Allah Teala buyurur ki: "Men yu'min billahi ve ya'mal salihan yudkhilhu cennetin tecri min tahtiha'l enharu halidina fiha abada. Kad ahsanallahu lehu rizqa." Allah Teala buyurur ki herkes Allah'a iman getirip salih ameller işleyerse Allah onun içinde ebedi kalacağı ağacları altından çaylar akan cennete dahil eder. Allah onlar için güzel ruzi hazırlamıştır. Burada ebede kelimesi nedir? Cennetin ebedi olmasına, onun fena olmayacağına açık aşkar delildi. Talak suresinin 11. ayesi. Hemzin Allah Teala buyurur ki İnna Allaha la'anel kafirine ve a'adde lehum se'ira. Hakikaten Allah Teala kafirlere lanet edip ve onlar için yandırıp yakan şiddetli od hazırlayıptı. Halidine fiha ebede. Onlar orada ebedi kalacaklar. La yecidune veliyen ve la nasira. Onlara ne bir himayeçi ne de bir yardımcı tapılmayacak. Yevme tuqallabu vucuhuhum fin nari yekuluna ya leytena ata'na Allaha ve ata'na Rasula. Onlar yüzleri odda o yana bu yana döndürüleceği gün onlar diyecek ki keşke biz Allah'a ibadet edeydik, onun elçisine itaat edeydik. Ehzab suresinin 64-66. ayeleri. Ve bu ayelere göre sünnet ve cemaatin icma ile icma edirlər ki cennet ebedi diye hiç vakit fena olmayacak. O ki kaldı cehennem meselesinde de açık deliller açık aşikardır ki cehennem de ebedidir ve cehennem fena olmayacak. Hatta bu meselenin eksini kim demeyinden aslı olmayarak Şeyh İbn Zeyyim Rahimullah diyor ki bize vacibdir ki biz delillerin zahirine göre deyelim ve hatta bunun eksini diyen eğer bidat ehlinden olan birisi ise şek yoktur onun bidatine delildir ama özün ehl-i sünnetten olan birisi de bunun əksini deyibsə, biz deyirik ki, həmin insan bu məsələdə xəta edib. Və şeyh bu şəkildə yəni ki, bizə deyir ki, bizə vacib olan dəlillərin zahirini etiqad etməkdir. Və bundan sonra şeyh rahimehullah buyurur ki, "Və nəşhədü bil cənnəti li kulli mən şəhidə ləhul kitabu və sünnə bil ayni av bil vasfi." Və biz Kitab ve sünnet, Kur'an ve sünnetin şehadet ettiği her bir kesin cennet ehli olmasına şehadet edirik. İster bu şahsına olsun, tayin olarak, ister de vesfle olsun. Yani eğer yalnız Allah Teala ve Allah Resulü sallallahu aleyhi ve sellem kimin cennet ehli olduğuna şehadet edipse biz de hemen insanın cennet ehli olduğuna şehadet edebiliriz. Ama özümüzden kiminse cennet ehli olduğunu deyebilmeliyiz. Ve bu da şeyh getirir ki mesela ya da bu ya aynen yani şahsi teyinle olur. Necə ki yalnız ki az sonra misallar getirecek. Yahut da ümumi vəsfın olur. Ve deyir ki فَمِنَ الشَّهَادَةِ بِالْعَيْنِ شَهَادَ الشَّهَادَ لِأَبِ بَكَرِ وَعُمَرِ وَعُثْمَانِ وَعَلِيٍّ وَنَحْوِهِمْ مِمَّنْ عَيَّنَهُمُ النَّبِي صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ Təyin ederek şehadet getirmeye Ebu Bekir'in, Ömer'in, Osman'ın, Er'in ve diğer sahabelerin Allah hamısından razı olsun. Hası ki Peygamber sallallahu aleyhi ve sellem onların cennet ehli olduğunu deyip biz de onların cennet ehli olduğuna şehadet getiririk. Önce ki Kur'an-ı Kerim'de mesela Allah Teala Peygamber sallallahu aleyhi ve sellem'in yoldaşı hakkında buyuruyor ki İz yegûli li sahibihi la tehzen inna Allah'a me'ane. O zaman öz dostuna dedi ki hüzün çekme Allah bizimledi. Tövbe suresinin 40. ayesi. Bütün Müslümanlar icma edib ki bu ayda Peygamber sallallahu aleyhi ve sellem'in dostu Abu Bekir radiyallahu anh idi. Hemçinin Peygamber sallallahu aleyhi ve sellem'in şəxsən təyin etdiği, cennet ehlullah təyin etdiği
şəxslərdən aşarıl mübəşşirin bil cənnə cənnətə müjdələnmiş 10 şəxs. Həmçinin Səbit ibn Qeys ibn Şəmməs radiyallahu anhu, həmçinin Uqqaş ibn Məhsən radiyallahu anhu, həmçinin Sa'd ibn Muaz radiyallahu anhu, həmçinin Bilal radiyallahu anhu və həmçinin Həsən və Hüseyn radiyallahu anhuma, həmçinin Fatıma radiyallahu anha, həmçinin Ayşə radiyallahu anha və digər sahabələr, yəni adını çəkmədiyim nə qədər sahabələr var ki, onlar Peyğəmbər sallallahu əleyhi və səlləm onların cənnət əhli olduğuna şəhadət edib. Və bu minə şəhadət bil vasfi, şəhadət li kulli mümin əv təqi. Amma vəsfinə şəhadətə gəldikdə isə şeyx deyir ki, biz hər bir mümin və təqva əhlinin cənnət əhli olduğunu deyirik. Yəni kim mümindirsə, hər bir mümin və təqva əhlinin gedəcəyi yer nəradır? Cənnətdir. Yəni bu ümumi vəsfdir. Amma bu demək deyil ki, biz şəxs olaraq bir şəxsin cənnət əhli olduğunu demirik. Yəni əgər o Quran və sünnədən dəlil yoxsa, məsələn deyirik ki, kim Allah yolunda şəhid olarsa cənnət əhlidir. Amma kimsə hər hansı bir savaşda kafirlər tərəfindən öldürülübsə, şeyx deyir biz ona demirik ki, bax falan kəs şəhid oldu, falan kəs cənnət əhlidir. Çünki o şəhadətin həqiqi şəhadət olmasının yalnız Allah Azza və Cəllə bilir. Çünki bununla sən şeyx deyir ki, sən özünü bir növ təhlükə atmış olursan. Əgər sən desən ki, o cənnət əhlidir. Əgər o doğrudan cənnət əhlidirsə, onunla nəsə ona təqdim etmiş sayılmırsan. Onu cənnətə sən salmış olmursan. Amma cənnət əhli olmasa, Allah adına danışmış sayılırsan. Yəni ona görə insan bu məsələlərdə dilini qorumalıdır, ehtiyat etməlidir. Yəni bu şeyx deyir ki, bu günümüzdə çox halov ki, məsələn, hansı döyüşdə vəfat edən falan kəs şəhiddir, falan kəs cənnət əhlidir. Hətta falan kəs imamdır sözünü də bu şeyx buna misal gətirir kimi ki, bugünkü günü hər yerindən danışanı insanlarla elan edir, falan imam falan kəs. İmam falan ki, falan alim, məsələn, hər hansı bir şeyxdir, bir kitab yazıb, bir söz deyib, onun ləqəbini şişirdərək, insanların gözünə soxaraq imam falan kəs deyərək insanlara təqdim edir. Şeyx deyir ki, bu kimi şeylər təbii ki, insanların çəkinməsi gərəkən əməllərdir. Və şeyx deyir ki, yəni ki, Allah həmd olsun ki, sənin onun cənnət əhli şəhid olmasına şəhadət etməmən, məsələn, şəhid məsələsində danışır ki, şəhadət etməmən, hətta o Allah yanında şəhid olsa belə ona zərər verməyəcək. Əgər o şəhid deyilsə Allah yanında, sənin ona şəhid deməyin də ona bir fayda verməyəcək. O zaman sən niyə özünü təhlükəyə atırsan və yəni insanları razı salmaq üçün, bəzi toplumları razı salmaq üçün belə təhlükəli kəlimələr işlədirsən. Şeyx sonra başqa bir məsələyə toxunur ki, o da deyir ki, bəzi alimlər deyir ki, bəzi alimlərin sözü ki, bunlardan belə Şeyx İslam İbn Teymiyyədir ki, əgər ümumiyyət bir şəxsin haqqında tərif yağdırarsa, onu xeyir və təqva əhli, iman əhli olduğunu deyərsə, onun cənnət əhli olduğuna bir şəhadət gətirə bilərik. Məsəl üçün, 4 İmam kimi, Süfyan-ı Səvri kimi, Süfyan ibn Uyeynə kimi, İmam Buxari, İmam Müslim, bu kimi alimlər haqqında və dəlil olaraq da gətirirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin yanından bir canlı getir, sahabələr tərifləyirlər, Peyğəmbər sallallahu əleyhi və səlləmin vacib oldu. Sonra başqa bir cənazə keçir, Peyğəmbər sahabələr onu pis vəsf edirlər, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, vacib oldu. Sahabələr soruşanda, ya Rasulallah, nə vacib oldu? Deyir, birinci deyir, siz ona təriflədiniz, onun üçün cənnət vacib oldu. İkincini isə haqqında xoşa gəlməz danışdınız, onun üçün də cəhənnəm vacib oldu. Çünki siz Allahın yer üzündə şahidlərisiniz. Hədisi Buxari və Müslim rivayət edib. Və bu hədisə görə bəzi alimlər, onlardan bir də Şeyx İslam İbn Teymiyyə rəhməhullah, Məcmu Fətavada 11-ci cild 518-ci səhifədə danışır və deyir ki, bu buna görə deyə bilərik. Amma əksər alimlər isə bu üçüncü qismi qeyd edirlər. Yalnız Quran və sünnətin dediyini deyə bilərik deyirlər. Hətta bu məsələdə yəni insan ən azından ehtiyat edib, şeyx deyir ki, Şeyx Müslim rəhməhullah deyir ki, dilini qoyulması onun üçün daha xeyirlidir. Və sonra Şeyx Rəhməhullah buyurur ki, وَنَشْهَدُ بِالنَّارِ لِكُلِّ مَنْ شَهِدَ لَهُ الْكِتَابُ وَالسُنَّةِ بِالْعَيْنِ اَوْ بِالْوَصْفِ. Həmçinin Quran və sünnətin cəhənnəm əhli olduğuna şəhadət edən hər kəsin də cəhənnəm əhli olduğuna şəhadət edir. İstər bu təyinlə olsun, şəxs yəni təyin edilərək istəsən də, istərsə də vəsflə olsun. فَمِنَ الشَّهَدَةِ بِالْعَيْنِ الشَّهَدَةِ لِأَبِي لَهَبٍ وَعَمْرِ بْنِ لُحَيٍّ الْخُزَاعِيِّ وَنَحْوِهِمَا.
Təyin edərək cəhənnəm əhli olduğunu şahadət getirməyimizə misal olaraq Əbu Ləhəbin cəhənnəm əhli olması, həmçinin Amr ibn Luhey Əl-Xüzaiyinin cəhənnəm əhli olmasıdır. Əbu Ləhəbin cəhənnəm əhli olması haqqında açıq aydın Qur'an-ı Kerimdə Məsəd surəsi var. Həmçinin Amr ibn Luhey Əl-Xüzai hansı ki ilk dəfə Ərəb yarımadasına güc gətirən insanın da cəhənnəm əhli olması haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm hədis var, hansı Buxari və Müslim rivayet edib. Həmçinin Əbu Cəhlin cəhənnəm əhli olması və eləcə də kimin ki haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, onun haqqında biz də şahadət gətiririk. Çünki bunun əksini söyləmək isə Quran və sünnəti təkzib etməkdir. Və minə şəhadəti bil vasfi əşşəhadəti li kulli kafirin Əv müşrikin şirkan əkbar əv münafiqin. Və vəsf olaraq kimin cəhənnəm əhli olduğuna şəhadət gətiririk. Hər bir kafirin, yaxud böyük şirkədə müşrikin və yaxud da münafiqin cəhənnəm əhli olduğunu deyir. Deyir ki, hər bir müşrik cəhənnəmlikdir, hər bir kafir cəhənnəmlikdir, hər bir münafiq cəhənnəmlikdir. Ümumi olaraq deyir, biz bunu deyirik. Amma təyin olaraq kiminsə haqqında demirik. Hətta kafirlərin başçıları olsa belə, deyir ki, o kafirdir. Hətta Xristiyan və Yahudi vacibdir ki, biz etiqad edək ki, onlar kafirdir. Təyinlə olsun, təyinlə də belə deyirik kafirdir. Amma eyni zamanda demirik ki, o cəhənnəmlikdir. Ümum olaraq deyirsən ki, hər bir Yahudi və Xristiyan cəhənnəm o şəkildə ölərsə cəhənnəmlikdir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisi var bu haqda. Amma sağlığında kiminsə bu cəhənnəmlikdir, hər hansı bir kafirin bu cəhənnəmlikdir deyə şahadət edilməsi olmaz. Və şeyx burada bir məsələyə toxunur ki, deyir yaxşı, məsələn, əgər bir insanın son bir hər hansı bir kafirin son nəfəsinə qədər biz yanında olub şahid olarıqsa ki, o son nəfəsinə qədər küfründə davam etdi və müsəlman olmadı. Onun haqqında biz açıq aydın şahadət yetirə bilərikmi ki, o cəhənnəm əhlidir. Şeyx deyir ki, yəni mən də bu məsələdə ehtiyatı görürəm ki, insan ehtiyat eləsin. Və kimin üçünsə açıq aydın şəhadətdən çəkinsin. Yəni, çünki sənin deyir, onun cəhənnəm əhli olmasına şəhadət gətirməyin, əgər cəhənnəm əhli olmadısa, ona təsir etməyəcək. Və yaxud o cəhənnəm əhlidirsə, sənin şəhadətinin də onun cəhənnəm əhli olmasına şəhadət gətirməyinə də ehtiyac yoxdur. Ki o cəhənnəm əhli, onsuz da cəhənnəm əhlidir. Və bunun bir kafirin yəni müəyyən olaraq, təyin olaraq, cəhənnəm əhli olmasında hər hansı bir fayda yəni görmürük yəni ki, bu şəkildə. Amma ümumi olaraq deyirik ki, kim La ilahe illallah həyatında bir dəfə La ilahe illallah demədən bu şəkildə ölərsə, o nədir? Cəhənnəm əhli. Amma müəyyəndə yəni deyir ki, ehtiyat eləməyimiz bizim üçün daha xeyirlidir. Və bundan sonra Şeyx Rahimullah gətirir ki, وَنُؤْمِنُ بِفِتْنَةِ الْقَبْرِ وَهِيَ سُؤَالُ الْمَيِّتِ فِي قَبْرِهِ عَنْ رَبِّهِ وَدِينِهِ وَنَبِيِّهِ Biz qəbir fitnəsinə də iman gətiririk. O da nədir? Qəbir fitnəsi dedikdə deyir ki, hər bir meyyitin qəbirində Rəbbi, dini və Peyğəmbəri barədə soruşulmasıdır. Və bu haqda da bilirsiniz ki, Şeyx Muhammed Al-Vahhabın 3 əsas kitabı var və bu məsələlər haqqında ətraflı danışır. Və şeyx buna dəlil olaraq dedi ki, "Və yusabbitullahu lladinə əmənu bil qawli səbiti fil hayati dunya və fil axirə." Allah təala buyurur ki, Allah təala iman gətirənləri doğru sözlə dünya həyatında da axirətdə də sabit edər. İbrahim surəsi 27-ci ayəsi. Ona görə mömin iman gətirən bir şəxs deyir ki, və ya deyir ki, "Fəyəqulul mömin Rabbiyallah" və dinil İslam və Nəbiyyi Muhammed sallallahu aleyhi və səlləm. Mömin deyəcək ki, Rəbbim Allahdır, qəbirdə soruşuldu o zaman. Dinim İslamdır və Peyğəmbərim də Muhammed sallallahu aleyhi və səlləmdir. Və əmməl kafiru əvəl münafiq, fəyəqulu lə ədri, səmiğdun nəsə yəqulunu şeyə fəqultu. Kafir və ya münafiq də deyəcək ki, bilmirəm, insanlar nəsə deyirdi, mən də eşitdim, onu dedim. Və burada, yəni hədisin nəfsindən götürülür, Peyğəmbər sallallahu aleyhi ve sellem dedikini kafir və ya münafiq bu şəkildə deyəcək. Və kafir bəllidir ki, kafirlər dünyada o sözü deməyiblər. Deməli, ayədə hədisdən qəsd olunan nədir? Münafiqlərə aiddir ki, münafiqlər çünki dünyada onlar da kəlmə-i şəhadət gətirirlər.
zahirde insanlara göstərir üçün namaz qılırlar, amma qəlblərində isə küfrü gizlədirlər. Deməli bu hadisdə keçən kimlərə aiddir? Münafiqlərə aiddir. Və deyir ki, "Və nu'minu bi na'imil qabr lil mu'minin." Biz möminlər üçün qəbir nemətlərinə iman gətiririk. Allah Teala buyurur ki: "Ellezine tetevaffahumul melaikatu tayyibin yekuluna selamun aleykum udkhulul cennete bima kuntum ta'malun." O kəslər ki, tərtəmiz olduqları halda mələkələr onların canını alıb deyərlər: "Sizə salam olsun, əməllərinizə görə cənnətə girin." Əhlüsünnə və cəmaatı Nəhl surəsinin 32-ci ayəsi. Əhlüsünnə və cəmaatın etiqadından odur ki, qəbirdə də insana nemətlər veriləcək. Və dəlil də bu söylədiyimiz ayədir və onun təbii ki keyfiyyəti bizə bəlli deyil. Və burada ola bilsin ki, kiməsə bir qaranlıq alar ki, insan yerdə dəfn olunur. Necə ona mələklər deyir ki, cənnətə girin? Cavab odur ki, hədisdə açıq aydın gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, möminə, mömin insana qəbrində cənnətdən bir qapı açılar. Onun nemətlərindən və qoxusundan onun gözünü sevindirəcək miqdarda ona gələr, ona toxunar. Hədisi İmam Əhməd Müsnədində rivayet edib və hədis səhih hədisdir. Və burada gəlir ki, "Udxulul cənnətə bimə kuntum təmərin." Əməllərinizə görə cənnətə girin. Və biz bilirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, heç kəs əməlinə görə cənnətə girməz. Sahabələr deyir, hətta sən də mi ya Rasulullah, deyir, hətta mən də yalnız Allahın rəhməti ilə cənnətə girəcəyik. Və burada bu ayə ilə hədisi necə cəm edək? Cavab odur ki, cəm bu asandır. Yəni burada ayədə keçən cənnətə girin, əməllərinizə görə cənnətə girin. Orada bə hərfi bimə kuntum ta'məlun, bə burada səbəbdir. Yəni əməllər cənnətə girməyə səbəbdir. Amma hədisdə keçən Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Lə yədxulul cənnətə əhadun bi əməlihi." Kimsə cənnətə əməli ilə girə bilməz, əməlinə görə girə bilməz. Ya burada qarşılıqdır. Hədisdə keçən isə qarşılıqdır. Bəli. Deməli heç kəs cənnətə əməlinin qarşılığında girə bilməz. Hər kəs cənnətə Allahın rəhməti ilə girəcək. Amma əməli onun cənnətə girməsi üçün nə olacaq? Səbəb olacaq. Bundan sonra Şeyx Rahimullah gətirir ki, "Və nu'minu bi'azabil qabri liz-zaliminal kafirin." Və biz zalim və kafirlərin qəbir azabı görəcəyinə iman gətiririk. Allah təala buyurur ki: "Vəlau tara iz-zalimuna fi ghamaratil maut vel malaikatu basitu aydihim akhrijū anfusakum al-yawma tujzauna 'adabal hūn bimā kuntum taqūlūna 'ala Allāhi ghayra al-haqqi wa kuntum 'an āyātihi tastakbirūn." Allah təala buyurur ki, zalimləri ölüm girdabında olduqda mələklərin də əlini uzadıb canlarınızı çıxarın, Allaha qarşı nahaq, nalayiq sözlər söylədiyinizə və onun ayələrinə qarşı təkəbbürlük göstərdiyinizə görə bu gün siz cəzalandırılacaqsınız dediklərini tək görəydin. Ən'am surəsi 93-cü ayə. Və burada zalimlər dedikdə məqsəd nədir? Kafirlərdir. Çünki Quran-ı Kerimdə Allah bir ayda buyurur ki, Bəqara surəsinin 254-cü ayəsində 254-də ki, "Vəl kafirun humuz-zalimun." Humuz-zalimun, kafirlər zalimlərdir. Deməli, bu ayədə qəsd olunan nədir? Kafirlərdir. Və Şeyx Rahimullah gətirir ki, "Vəl əhadisu fi hadza kəsiratun ma'lumatun." Bu haqqda hədislər bəlli və çoxlu saydadır. Yəni qəbr nemətləri və qəbr azabı barədə olan hədislər bəllidir və həmçinin çoxludur. Fa alal mu'min an yu'mina bi kulli ma jaa bihi al-kitab wa sunnah min hadhihi al-umur al-ghaybiyya. Hər bir möminə vacibdir ki, Quran və sünnədə bu qeyb işləri ilə bağlı gələn hər bir şeyə iman gətirsin. Wa alla yu'aridaha bima yushahidu fi ad-dunya. Və dünyada gördüklərinə görə o şeylərə etiraz etməsin. فَإِنَّ أُمُورَ الْآخِرَةِ لَا تُقَاسُ بِأُمُورِ الدُّنْيَا. Çünki ahirət işləri dünya işləri ilə qiyas olunmaz. لِظُهُورِ الْفَرْقِ الْكَبِيرِ بَيْنَهُمَا. Onların arasında açıq aydın fərq zahir olduğuna görə vallahu müstəan, Allahdan yardım dilərik. Yəni burada bir məsələ var ki, məsələn günümüzdə bəziləri məsələn qəbir azabını inkar edənlər, vaxt qəbir nemətlərini inkar edənlər deyir ki, biz
Qəbir açılıq qəbirdə görürük ki, heç bir iz yoxdur. Qəbir genişlənməyib, elə həmin ölçüdədir və yaxud qəbir daralmayıb. Yenə həmin ölçüdə qalıb, onun üzərində heç bir əlamət görmürük. Deyirik ki, bu işlər qeybi məsələlərdir. Bu məsələlər qeybi məsələlərdir və onun keyfiyyəti bizə bəlli deyil. Və bu məsələlərin isbatı qəbir açmaqla olmur. Bu məsələlərin isbatı Quran və sünnətə iman gətirməklə olur. Və bunun əksi olan məsələn bəzi batil firqələr var ki, məsələn bəzi şeylər paylaşırlar insanlara göstərmək üçün ki, filan kəsin qəbiri yaxud qissələr danışırlar ki, filan kəsin qəbiri açıldı, görüldü ki, ona ilan sarılıb, filan kəsin qəbirində gördü ki, bir gündən sonra qəbiri açdılar, gördülər ki, cəsəd darmadağın olub, filan kəsin qəbirindən xoş iyilər çıxdı. Yəni bu şeylərlə qəbir əzabı, vaxt qəbir neməti isbat olunmur. Çünki başqa birisi də onu yalanlamaq üçün açacaq ki, yox, belə bir şey yoxdur. Bunun isbatı Quran və sünnətlə olur. Mütləq insan bu məsələlərdə Quran və sünnətə qayıtmalıdır. Quran və sünnətdə nə varid olursa, onunla yetərlənməlidir. Allah təala istəyirəm ki, bizi şifalandırsın, nəsin, işdə bir axsa təvunlardan nəsin. Subhanakallahumma bihamdik, əşhədən lə iləhə illə əntə, əstəğfiruka və ətubu ilayk.